Buyur Zaki. Nətərdir vəziyyət? Bu davam nətər olar, quş kimi. Allah'ın ya qismət biləsi gəlsin, görsün. Amin. Öküz kağıt görünmür, qavan meşə basıb. Daş kağılar görkür, qırmızı qaylar. Öküz kağısı görünmür. Qamışlıqla bu günə sağlıqlar, orada uğraşlar balıq saxlaymışlar. O tayda dəhnə deyirdilər, Al-Məhmətlərin dəhnəsi. Qərmət dayıcın, Tahtı dayıcın dədə baba yoxdur. Səvətdik. Çinar